Son günlər cəbhə bölgəsində gərginlik artmağa başlayıb və tərəflər bir-birinə əzələ nümayiş etdirməkdə həvəsli görsənirlər. Çoxları bir suala cavab axtarır. Aprel döyüşlərinin ardından iyun və ya iyul döyüşü üfüqdə görsənirmi? Aktiv hərbi əməliyyatlar başlasa, bu dəfə eskalasiyanın qarşısında 2016-cı ilin aprelində olduğu kimi bir neçə gündə almaq müəssər olacaqmı? Yoxsa bu dəfə 2-ci Qarabağ savaşı qaçılmaz olacaq? Moderator Azim bu sualını politoloq Nəzakət Məmmədova cavablandırıb. Dağlıq Qarabağ cəbhəsində döyüş əməliyyatlarının başlanmasına səbəb olan bir neçə amil ola bilər. Müharibənin alovlanmasına birinci səbəb Rusiyanı, Ermənistanın maraqlarına real təhdidin artması ola bilər. Paşinyan müxtəlif səbəblərdən, o cümlədən xarici güclərdən Rusiyanı Ermənistandan uzaqlaşdırmaq üçün real tədbirlər görmək təlimatı alsa, Rusiyanı cəzalandırmaq üçün mütləq Qarabağ cəbhəsində əməliyyata başlamaq göstərişi verəcək. Nəticədə Paşinyanın əhali arasında reytingi azalacaq və hakimiyyəti itirmək an məsələsi olacaqdır. Rusiyanın Paşinyanı cəzalandırmaq cəhdi özünü cəbhə xəttində büruzə verəcəkdir. Ermənistanın məğlubiyyəti labüddür. Əvvəla, Ermənistan ordusu Rusiyanın əyalətlərindən birindəki hərbi hissə statusundadır. Müstəqil olmayan dövlətin ordusu da müstəqil ola bilməz. Digər tərəfdən Rusiya və KTMT Ermənistana lazımi yardım göstərməyəcəksə, ümumiyyət və məğlubiyyət qaçınılmazdır. Ermənistan ordusundakı Rusiyaya bağlı qüvvələr 1-2 rayonu belə Azərbaycana verib geri çəkilsə, məsuliyyət Ali Baş Komandan Paşinyanın üzərində qalacaqdır. Bu proseslər üçün dəqiq tarix müəyyən etmək çətin olsa da, 2020-ci ildə bütün Cənubi Qafqazda bir siyasi, bəlkə də hərbi təlatüm olacağı istisna olunmur. Səbəblər çoxdur. Azərbaycanda və Gürcüstanda parlament seçkiləri, Ermənistanda hakimiyyət daxili mübarizənin davam etməsi və s. Eyni zamanda 2020-ci ildə qondarma separatçı rejim işğal olmuş Azərbaycan torpaqlarında prezident seçkiləri keçirməyi planlaşdırır. Amerika Birləşmiş Ştatları bu hadisədən istifadə edib, seçkilərdə öz adamını hakimiyyətə gətirə bilər. Çünki Ermənistandakı inqilab Dağlıq Qarabağda uğurla yekunlaşmasa proses yarımçıq qala bilər. Dağlıq Qarabağ Paşinyan üçün zəif vurulma nöqtəsi olaraq qalır. Onu istənilən vaxt Qarabağ kartı ilə vura bilərlər. Ermənistan hakimiyyəti son 30 ildə Qarabağ kartı üzərində hakimiyyətə gəlir və hakimiyyətdən gedir. Ona görə də Rusiyanın Ermənistana ən böyük təsir vasitəsi olan Qarabağ kartını onun əlindən almaq üçün Amerika Birləşmiş Ştatları hərəkətə keçib 2020-ci ildə separatçı rejimdəki qondarma seçkilərdə ixtişaş, xalq hərəkatı yarada bilər və hakimiyyəti özünə yaxın adama ötürüb Qarabağ məsələsini öz planı üzrə həll edə bilər. Bu təhlükəni hiss edən Bako Saakyan artıq 2020-ci il seçkilərində prezidentliyə namizəd olmayacağını açıqlayıb. Çünki Sarkisyanın devrilməsinə birinci səbəb uzun müddət hakimiyyətdə olub, avtoritar rejim yaratması idi. Eyni ittihamlarla devrilmə ehtimalı olan Saakyanın yerinə Moskva başqa bir namizəd hazırlayaraq, inqilab əmrinin Amerikadan deyil, Moskvadan verilməsini təmin etməklə vəziyyət üzərində nəzarəti saxlamaq istəyir. Əgər şəraitə nəzarət itirilməyə başlasa, Moskva Qarabağ ermənilərini küçəyə çıxıb rəngli inqilab etməkdən çəkindirmək üçün xarici təhlükə amili ortaya atacaqdır ki, bu da Azərbaycanın hücum əməliyyatları ola bilər.